Salam əziz dostlar, əziz Meyxan sevənlər. Sabah 20:31-dir, daha bir gün 20:31-dir. Bizim Aydın qardaşımızə rəhmət diləyirik. Allah razı olsun. Aydın bizim hər vaxt yadımızda olur. Hər vaxt Aydın üçün rəhmət diləyirik. Aydın gözəl insan olub, gözəl sənətkar olub. Allah ruhunu şad edəsin. Allah rəhmət edəsin. Bugün 16 günüdür, anasını səbəb edilir. Aydın əbəsiz şahar edilir. Həmçin beylər qədir, həmçin mexanası edilsin. Allah rəhmət edəsin. Amin inşallah, Allah rəhmət edəsin. Biz bütün elə həmkarlara da, bütün dostlara da, əzizlərə də, Aydın səbəblərə də rəhmət sağlıq edirik. Aydın qazdı, yaraddı, dedi, xalqı yadıqlar qaldı. Və bugün də onun yazıq yaradıqlarını yaşamamaq ümumiyyə bir şey və Aydın yaşıq edilmişdi, yaşayacaq. Allah qanına qəlbən rəhmət edilsin. Allah rəhmət edilsin. Aydın yeri həmişə görsənir. Aydın gözlə sənətkar olub. Həmişə ürəyimizdə var. Allah rəhmət edilsin. Allah rəhmət edilsin. Bilən mən də Aydın. Mən Aydın az da olsa mənim oyunda haqqım edə biləyəm. Bu sənətkardan az da nəsə olsun, öyrənmişəm. Siz onun öz yolu olduğu üçün haqsız. Sənim oyunda haqqı var ki, onu da Allah rəhmət edilsin. Allah razı olsun. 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 Allah razı